Biz Sarsini'nin Natiq'in əsir götürülməsi və erməni hərbiçiləri tərəfindən dindirilməsi zamanı çəkdiyi şəkilləri generala göstərdik. O əsrin tanış gəldiyini, lakin Natiq Qasımov adını xatırlaya bilmədiyini söylədi. Bu ad doğrudan da yadımda deyil. Ancaq bizim əsrimiz kimi qeydiyyata alınmış kiminsə sonradan yoxa çıxması qeyri-mümkündür. Məndə belə bir məlumat yoxdur. Bununla belə general Sarsini'nin çəkdiyi fotoşəkillərdəki erməni əskərlərindən bir neçəsini tanıdı. Bu ikisi mənim əskərlərimdir. Bu, bir də bu. Amma bu şəkil yadıma gəlmir. O tərəfdəkilər də mənim əskərlərimdir. Ancaq biz Natiqi yəqin ki təhvil vermişik. Özü də təkcə Natiqi yox, elə hamısını. Mən sonraki vəziyyətə görə cavabdeh deyiləm. Əgər öldürdüklərimiz olubsa da, onların nəşini təhvil vermişik. Mən əgər sözünü vurğulamaq istəyirəm, çünki biz öldürməmişik. Maraqlıdır ki, general sorğu zamanı düz Natiqlə üzbəüz əyləşən və xüsusi nəzərə çarpan gənc zabiti deyəsən tanımadı. Bu haqda heç bir məlumatım yoxdur. Heç bir məlumatım. Heç nə deyə bilmədim. Sonra biz istefada olan polkovnik leytinant Romik Mxitaryanla görüşmək üçün Ermənistan paytaxtı Yerevana yollandıq. O da müharibədə iştirak edib və ermənilər tərəfdə döyüşmüş zabit həmkarlarının bir çoxunu tanıyır. Natiqi dindirən gənc zabitin şəklini ona da göstərmək qərarına gəldik. Ümid edirdik ki, Romik onun kimliyinə işıq salmaqda bizə yardım göstərəcək. Onun dedikləri bizi dəhşətə gətirdi. Bu ki Vito-dur, Vitali Balasanyandır. Bu Vitali Balasanyandır? Bəli, Vito-dur da. Deməli, yüksək dövlət mükafatları almış general Vitali Balasanyan, Natiqin dindirilməsində şəxsən iştirak edibmiş. Bu dəhşətli görünsə də mümkün idi. 1992-ci ildə Balasanyan Əskeranın müdafiəsinə başçılıq edirdi. Həmin vaxt onun cəmi 33 yaşı olsa da, o əsirlərin dəyişdirilməsini təşkil edirdi. Onda bizə müsahibə verərkən, dindirilmə səhnəsi ilə bağlı fotoşəkildə özünü tanımaq istəməməsi heç təəccüblü deyil. Bu Natiqin yoxa çıxmasına görə, məsuliyyət daşıyanların tapılması ilə bağlı axtarışlarımızda böyük irəliləyiş sayıla bilər. Lakin biz Romikin sözlərini təsdiqləyəcək azı daha bir erməni şahidin ifadəsini almalıydıq. Odur ki, biz kilsə döyüşündə iştirak etmiş, keçmiş erməni əskəri Aşot Movsesyanın izinə düşdük. O, azərbaycanlı əsir cəsarətli əskər idi. Necə deyərlər, çox qoçaq, ürəkli oğlan idi. Təsəvvür eləyin ki, ona qumbara atırdılar, o isə qumbaranı götürüb bizə atırdı. Kimyəvi tərkibli qumbara, tüstü şaşkası atırdıq, amma heç nə təsir eləmirdi. Orada təmiz hava alabildiyi bir yer tapmışdı. Kilisədə özünü qoruya biləcəyi səngər, sığınacaq qazmışdı. Beləcə də sağ qalmışdı. Sonra biz Aşota dindirilmə səhnəsinin fotoşəkilini göstərdik ki, görək o zabiti tanıyacaq, ya yox. Bəli, bəli, bu Vitalidir. Tanıyıram. Xatırlayıram. Çox yaxşı strategdir. Hərbi strategiyanı çox yaxşı bilirdi Vitali. Azərbaycan dilində də çox təmiz danışırdı. Yəni, elə təmiz danışırdı ki, onun erməni olduğundan qətiyyən şübhələnməzsən. Yəni, o dərəcədə təmiz danışırdı. Hələ bu harasıdır. Aşot bizə daha bir sirr açdı. Sən demə, Vitali Balasanyan kilisəyə hücuma şəxsən özü rəhbərliyə edibmiş. Vitali Balasanyanın sayəsində Xocaldan bir müəllim gətirib kilsəyə saldılar ki, o Azərbaycanlı ilə danışıb, onu oradan çıxmağa razı salsın. Elə də oldu. Bəli, belə də oldu. Balasanyan o vaxt oradaydı. Mən də həmin vaxt oradaydım. Üçüncü Stepanakert bölüyünün tərkibində ora getmişdim.
Biz Aşot'tan onun Natig'in sorguya çekilmesinde iştirak edip etmediğini ve esirin sonraki talihi hakkında bir şey bilip bilmediğini soruştuk. Ben söhbet zamanı orada değildim. Hiçbir şey de işitmemiştim ama dostlarımızdan biz gedenden sonra orada ne baş verdiğini soruşmuştuk. Eştiğime göre onu doğramıştılar. Doğramak diyende neyi nezerde tutursuz? Kısası öldürmüştüler. Esir götürülenden sonra öldürmüştüler. Değiştirmemiştiler. Öldürmüştüler.